heç də xoş qarşılanmır. Bunları yığışdırır. Tanınmış aparıcı Lalə Azərtaj Instagram səhifəsində bəzi şou nümayəndələrinə müraciət ünvanlayıb. Biz qələbəyə kökləndiyimiz üçün qalib olduq. Ermənilərə şəhid verdiyimizlə bağlı kədərimizi göstərə bilməzdik. Buradan üzümü tuturam şou biznesinin nümayəndələrinə. Düzdür, qələbəmizə mən də sevindim və əl qaldırıb oynadım. Bu öz yerində. Amma unutmayaq ki, ən sonuncu şəhidimizin 40-ı dekabrın sonunda çıxır. Açıq-saçıq şəkillər, gülüş dolu paylaşımlar etməyin. Bu heç də xoş qarşılanmır. Kimə lazımdır sizin ikili şəkilləriniz? Gəlin biraz səbr edək. Heç olmasa dekabrın sonuna qədər. Ən sonuncu şəhidimizin 40-ı çıxana kimi. Bugün ən ümdə məsələmiz zəfəri, qələbəni qanı ilə qazanan oğullarımızdır. Biz 40 gün onların yasını saxlamalıyıq. Ümidvaram ki, əksəriyyətiniz mənimlə razısınız. Heç olmasa 40 gün dözün. Salam əskər anası yazıram, məktub yazıram əskərin anasına və bugün əskər salamını birinci studiyada məhz onun anasına yazdığım sözlərlə, misralarla başlayacağım. Əzlərim, bilirsiniz, mənə çox şəhid rəsimləri, şəhid taliyələri, yarım qalan arzular, itkin düşənlər, qazilərimiz haqqında direktimə mesajlar göndərirdiniz ki, Lalə xanım, xahiş edirəm, paylaşın. Amma hamınıza cavab yazırdım ki, müharibənin öz qanunları var, müharibədə yaz saxlamazlar. Çünki bildiyiniz kimi səhifəmə ermənilər də yazırdı, deməli onlar mənim səhifəmi izləyirdilər, bu acını onlara göstərə bilməzdik. Biz qələbəyə kökləndiyimiz üçün qalib olduq, amma dünəndən etibarən biz işimizi yekunlaşdırdıq, qələbəmizi çaldıq və Ali Baş Komandan demiş, yumruqla onların başını, belini əzdik, qırdıq və artıq təbii ki, mən bütün şəhidlərimizin və qazilərimizin və itkin düşən qardaşlarımın rəsimlərini paylaşmağa başlayıram bugündən etibarən. Bir qədər sonra sizinlə bir nömrə yazıb paylaşacağım. Həmin nömrəyə atarsınız o şəkilləri, rəsimləri və mən onu paylaşacağım ki, bütün dünya, bütün Azərbaycan, dost və düşmən Azərbaycanın necə oğulları olduğunu görsün, necə ki görmüşdülər onsuzda və ona görə də aktiv olaraq atın, mən gündəlik bu paylaşımları sizin atdığınız o rəsimlər bitənə qədər davam etdirəcəm. Digər tərəfdən, mən bilmirəm həmkarlarıma mı desəm, bilmirəm show business deyirlər, o dünya, o ailəmin nümayəndələrinə mi desəm və yaxud bizim sıravi insanlarımıza mı desəm, adi vətəndaşlarımıza mı desəm, çox xahiş edirəm. Təsəvvür edin, ən sonuncu şəhidimizi belə hesablasaq, dekabrın sonuna 40-ı çıxmış olacaq. Gəlin bu şəkillərdə, gəlin bu rəsimlərdə, gəlin bu, baxın, mən də ilk gün o qədər sevindim ki, 30 ilin həsrəti vardı, o qədər sevindim ki, mən də 1-2 gün əl qaldırdım, oynadım. Amma o sevinci yaşadıq mı? Şəhidlərimiz var 40 gün, açıq-saçıq şəkillər, gülüş dolu hədəflər, heç mənə çatmır, birinci şəkil yoxsa ikinci. Yəni, cəmatın işi gücü yoxdur sizin rəsimlərinizi seçəcəklər. Anlayıram, öz ətrafınız izləyici azdır və s. amma digər tərəfdən izləyənlər də var və bu heç də xoş qarşılanmır. Bunları yığışdıraq, yenə deyirəm, nə qalıb ki, dekabrın sonuna qədər ən sonuncu şəhidimizin 40-ı çıxacaq. Gəlin buna qədər səbrimizi basaq, sonra yenə buyurun, yanvarın birindən yeni il, o sizin səhifəniz, o sizin izləyicilərin, o sizin həyatınız. Kim istəmir ki, bilirəm, bəziləri ailəsində olan işığından qalır, bəziləri özünün xoşgüzaranından qalır. Amma bugün ən ümdə olan məsələ var, bugün zəfər adlı bir tarix var, bugün qələbə var, bugün bu qələbəni qazanan oğullar var, ən böyük fədakarlığı ilə can qoyub şəhid olan oğullar var, bu 40 gün onların günüdür və yenə deyirəm, dekabrın sonuna qədər, bəlkə bu gələn ildə davam edəcək, siz rəsimləri mənə atarsınız, hələ ki direkt atın, yaxın bugün və yaxud ən uzağı sabah bir nömrə Instagramda paylaşacağım, həmin nömrə ilə mənimlə əlaqə saxlayaraq həmin nömrənin WhatsApp olacaq, ora ata bilərsiniz. Bir daha təşəkkür edirəm, zamanınızı aldım, üzürlü sayın. Ümidvaram ki, əksəriyyətiniz mənimlə razısınız. Çox sağ olun və mən əskər anasına olan məktubumu yazım. Axşam mütləq ki, birinci studiyanın efirindən səsləndirəcəm.